Salam, hər vaxtınız xeyir olsun. Sizləri və tamaşaçılarımızı Gəncə şəhərindən salamlayıram. Bəli, məlumat verdiyimiz kimi artıq 2 gündür ki, ölkəmizdə səfərdə olan İslam Əməkdaşlıq Təşkilatının Müstəqil Daimi İnsan Hüquqları Komissiyasının sədrliyə etdiyi nümayəndə heyəti Füzuli və Ağdam şəhərlərindən sonra bugün Gəncə şəhərinə səfər etmişdilər və səfər proqramı çərçivəsində nümayəndə heyətləri Gəncə şəhərinə 44 günlük Vətən müharibəsi dönəmində Ermənistan silahlı qüvvələri tərəfindən endirilən raket zərbələrindən zərər çəkmiş ərazilərə baxış keçirərək orada bu erməni vəhşiliyindən həmçinin zərər görmüş insanlarla görüşdülər və 44 günlük Vətən müharibəsi dönəmində Gəncə şəhərinə atılan bir neçə raket zərbələri nəticəsində şəhərin infrastrukturu ilə yanaşı həmçinin şəhərdə mövcud olan dini mədəni abidələr də zərər görmüşdür ki, bu məqsədlə faktaraşdırıcı missiyanın nümayəndələri hal-hazırda Gəncə İmamzadə dini kompleksində də olaraq buradakı erməni vəhşiliyi ilə yaxından tanış olmuşlar. Ümumilikdə səfərlə bağlı bizə ətraflı məlumatı İslam Əməkdaşlıq Təşkilatı Müstəqil Daimi İnsan Hüquqları Komissiyasının sədr müavini Hacı Ali məlumat verəcək. Hacı Ali bəy, xoş gördük. Buyurun, ətraflı məlumat verək. Hoş bulduk, təşəkkür edirəm. Biz İslam İşbirliği Teşkilatı İnsan Hakları Komisyonu olarak Ermeni işgali döneminde ve 2. Karabağ Savaşı sırasında işlenen insan hakları ihlallerini tespit etmek, yerinde görmek ve raporlaştırarak uluslararası toplumun dikkatine sunmak üzere ikinci kez geldik. 2021'de geldiğimizde Ağdam'da, Gence'de ve Terter'de incelemelerde bulunmuştuk. Bu kez Füzuli ile başladık. Dün Füzuli'ye gittik. Oradan Ağdam'a geldik. Bugün de Gence'ye geldik. Çok sayıda tespitimiz var. Mezarlıkların yağmalanması gibi, yıkılması gibi. Yine camilerin yıkılması, ayakta kalan binaların içinde hayvanların beslenmesi gibi. Köyler, kasabalar, şehirler işte Ağdam'da, Füzuli'de tamamen yerle bir edilmiş. Taş üstünde taş bırakılmamış. Biz bunları uluslararası insan hakları hukuku boyutu itibariyle hem tespit edip hem de raporlaştırıyoruz. Bugün de Gence'de sivil alana yapılan roket saldırılarının bıraktığı kalıntıları ziyaret ettik. O roketlerin yıktığı binaları. Orada özellikle 6 tane çocuğun daha 1 ve 3-4 yaşlarında bir çocuğun, bebeğin şehit edildiğini, roket saldırıları şehit edildiğini gördük. Hatta Azerbaycan hükümetinin de çocukların oyuncaklarını bu acı unutulmasın diye sakladığını, orada bir açık hava müzesi olarak muhafaza ettiğini şahit olduk. Yine bu muhabirenin mağdurlarıyla bizzat roket saldırısına maruz kalan mağdurlarla birebir görüştük. Şu anda İmamzade Türbesi'ne geldik. Tabii öğrendik ki savaş sırasında İmamzade Türbesi'ne de roket atılmış ama başarılı bir şekilde hava savunma sistemleriyle bunlar türbenin üzerinde etkisiz hale getirilmiş. Fakat kalıntılarına bizzat şahit olduk. Ta 8. yüzyılda yapılan bölgenin manevi mimarlarından olan Peygamberimizin torunlarına ait olan bu türbeye bu kadar bir dini ve manevi yeri olan toplumun manevi mimarlarına böyle bir türbeye Sovyet döneminde dahi yapılmayan bir saldırının bu dönemde yapılmış olması da gerçekten acı verici bir durum. Biz komisyonumuzun görevi kapsamında bütün bunların tespitlerini yapıp raporlarını hazırlayıp uluslararası bir formatta uluslararası toplumun dikkatine sunacağız. Bizden hala ki bu kadar, buyurun, söz yeniden sizlerde.